Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirməyi unutmayın. Rusiya Prezidenti Vladimir Putin sanksiyaların iqtisadiyyata mənfi təsirini etiraf edib. O, Rusiya şirkətlərinin neft embargosuna hazırlaşmağa çağırıb. Arantevi Aparaza istinadən xəbər verir ki, bu barədə Kremlin rəsmi saytında məlumat yayılıb. Mən görürəm ki, bəzi həmkarlar artıq mümkün təhlükələrin aradan qaldırılması üçün həyata keçirməli olduğumuz tədbirlərə müəyyən qədər sərtli münasibət bəsləməyə başlayıblar. Bunlara əhəmiyyət vermir, artıq hər şeyin keçmişdə qaldığını, hər şeyin öhdəsindən gəldiyimizi düşünürlər. Özümüzə arxayın olmalıyıq, amma riskləri görməliyik, Putin qeyd edib. O, eyni zamanda neft hasılatının həcminin artdığını və ilin əvvəlinin hasılatın səviyyəsinin əvvəlki illə müqayisədə 3,5% çox olduğunu diqqətə çatdırıb. Bu baxımdan Rusiya qaz və neftin cənub və şərqi ixracı üçün infrastruktur quracaq. Bundan əlavə Putin etiraf edib ki, yanvar-may aylarında qaz hasılatı 2% azalıb, lakin Rusiyanın yanacaq energetika kompleksində vəziyyət stabil olaraq qalır.